bizim hamımızdan önlədir. Unutmayın ki, biz insanı, bunlar kimi vəhşi deyilik. Biz şəriyyətlə yəni izv edirik, amma bunlar yox. Takıb otursun, ayaq üstə qalmayan. Güclü və möhkəm olmalısın. Bilirəm, sənin üçün asan deyil, amma işdi də olub. Neynəmək olar? Mən sizə deyirəm, gizli cəmaata yaxşılıq eləyin və əvvəldən deyirəm, sizin qədrinizi bilməyəcəklər və dözün buna, qədrinizin bilinməməyinə. Qırmızı xalça salmayacaqlar ayaq uzun altına. Bir dəfə bir vaiz, məndə o cürət yoxdam o dedi, mən baxırdım, dedi mən 40 ildir dedi, 50 ildir dedi, təmənnasız dedi. Özə sözünə də inanıram, təmənnasız dedi mən sizə xidmət edirəm, amma olmayan pisliklər sizdən görmüşəm, amma davam edəcəm yenə xidmətimə. Olmayan da pisliklər sizdən görmüşəm. O buna ürək istəyir. İxlas budur, xalis niyyət budur.